Bu ilin əvvəlindən Azərbaycanda və ona bitişik ərazilərdə 1050-dən çox təkan qeydə alınıb ki, onların da hamısı zəif olub. Bunu Azərbaycan Milli Elmlər Akademiyasının Respublika Seismoloji Xidmət Mərkəzinin direktoru Qurban Yetirmişli bugün keçirilən mətbuat konfransında deyib. İl boyu deməli götürdükdə burada irili, xırdalı təkanların sayı deməli 9000-dən artıqdır. Bu Azərbaycan və oyundan həmsərhəd, yəni şimaldan Rusiyadır, Gürcüstandır, Ermənistandır, İrandır, bir də Xəzər dənizidir və o birisi Xəzəryanı ölkələrdə olan söhbət oradan gedir. 2016 ilə 2015-ci ili müqayisə etdikdə zəlzələrin sayına baxmayaraq demək olar ki, Azərbaycanda baş verən zəlzələr fon səviyyəsində, yəni zəif, orta güclü bir zəlzələrini istisna etməklə, o da ki, avqust ayının 1-də İmişlidəki baş vermişdi. Hazırda Azərbaycanda ən müasir seismoloji cihazların quraşdırıldığını deyən mərkəzin direktoru əlavə edib ki, ölkə ərazisində hələlik elə bir təhlükəli güclü zəlzələr də gözlənilmir. Lamiyə Mustafayeva, Vüsal Vidadoğlu, Elmin Laçınov, Azərtac.